Deyirlər ki, cəmi 2 nəfər gedəcək, gətnaməni İran səfirinə təqdim edir. Belə absurd bu, piket olmadı ki, İran səfirinin əməkdaşları görməlidir ki, onların ofisinin qabağında Azərbaycan vətəndaşları etiraz edirlər, maraqlanmalıdır, sonra da onlara qətnaməni təqdim edə bilər, hətta dillə deyə bilər. Şüarlarımızdan görə bilərlər ki, bizim əhatə edən problem nədir. Onlar isə deyirlər ki, yox, 3 nəfər aparsın, o qətnaməni onlara təhvil versin də qayısınlar. Absurd bir şeydir. Bax, belə olur ki, bak, Keşikçi dağdakı diabolçuluq yaranır, Azərbaycan cəmiyyətini susdururlar, hər yerindən duran bizim üstümüzə gəlir, təhqir edir, alçaldır. Baxın, biraz bundan əvvəl gəldilər. Hacı Muradın cəfərinin qalıqlarını icazəsiz rastıda apardı. Kimdir saymırlar? Dövlət yox, sərhəd yox. Azərbaycan hökumətinin bütün resursları Azərbaycan vətəndaşlarını susturmaqla məşğuldur. Xarici düşmən, dövlətin maraqları hamısı qalıb bir kənarda. Mən də həmin rəisə dedim ki, yoxlar. Biz sizin göstəriş edək, bizim göstəriş edək. Biz gedəcəyik, deyir, qarşısını alacaq. Qursunlar alsınlar, amma biz gedəcəyik. Çünki 3 nəfərin gedib aparıb ora kağız təqdim eləməsi bu aksiya deyil. O nə biləcək, nə var, nə yox. O bir vətəndaşın elə belə duraq ki, iradəsi kimi görmədilər. Bəs aksiyanı keçirdiniz siz? Bəli, bəli. Deməli, Cüvat Partiyasının saxlanılıb, əminik, çünki telefonla zəng çəkmir. Biz onu gözləyirik, dəqiqləşənə qədər. Həm də bu qətnamə sənə götürüblər. İndi gözləyirik, o qətnaməni gətirsinlər. Biraz da gözlər, Yerman bəy gəlməsə, özümüz görüş eləyərik və o qətnaməni də təqdim edərik. Biz asayişi pozmaq fikrində deyilik. Heç bir qeyri-qanun hərəkət, vətəndaşların hərəkətinə, nə bilim, avtomobilin hərəkətinə mani olmaq istəyirik. Bu bir yer aldığımız keçib İran səfirinin qabağında olacaq. Orada şüarlarımızı göstərib, nümayiş etdirib, qətnaməni də təqdim edəcək. Bir daha, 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 bir
Biz bu evdən artıq almayacaq. Biz hamımız. Almayacaq. Biz hamımız. Belə edirsiniz. Yeşilçili dağda dəstəkləndirilir. Almayacaq. Hamını bizim üzümdə qaldırırsınız. Biz mədəkçiniz çökmək. Bir. Niye olmaz? Buradan kesmesen sakın. Yol kesmiyor. Yol kesmiyor. Ben yol kesmiyor. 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 Sizin rütbatınızdan o keşikçi dağda bizim əskərimiz. Çünki dilsiz, dişsiz, mağmur bir ölkə edəsən. Yer yerindən ölək var burada. Hədəl var! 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 Okay.